Azərbaycanın ilk çempionları. Rayonlara gedəndə bütün azərkeşlər gələrdi, başımıza yığışardı ki, Neftçi komandası gəl. Bu единственная цель только чемпионство. Там даже не обсуждалось второе место или кубок, только чемпионство. Neftçi gələndə belə bir hər bir bölgəli bir ki, bir bayram havası idi. Min bir əziyyət hesabına qazanılan qızıl medallar. Biz həmən elə çempion olmasaydıq, o günah bizim özümüzdə olardı. Müharibənin də belə elə dönəmi idi ki, atışmalar olurdu, o səsləri eşidirdi. Biraz hissliydim, biraz məşqçiyə də hissliydim. Yəni, oyunla demək istəyirdim ki, oynamalıyam. İndi millidə də işləsəm, yəni ki, mənim Neftçiyə xüsusi simpatiyam var. Daim istərəm ki, Neftçi yüksəklərdə olsun. Özə Neftçi mən sizə deyim ki, həmişə də Neftçi çempion olmalıdır. 9 çempionluğumuzdan birincisi haqqında hazırlanan bu xüsusi buraxılışa noyabrın 25-i saat 12:45-dən etibarən Neftçi TV-də baxa bilərsiniz.